Həmin anda Oktay'ın üzündeki ifadə ölümünü belə ciddi qəbul etməməyini göstərirdi. Üzündə elə bir xoş, gülümsər, təbəssümlü bir ifadə vardı ki, bir də görürsünüz ki, çox pis oluram. Gözümün qabağına onun son görünüşü gəlir və elə bir ki, onun bunu dərk eləmədiyini, onun bunun özünü belə İranizə ilə qəbul elədiyini görüb, elə bir ki, o öz son baxışı ilə da, daha doğrusu baxmaması ilə da məni elə bir sakitləşdirir ki, narahat olma. Necə ki, məni heç nə üçün narahat olmağa qoymurdu. Nə qədər çətin olsa da, bir o qədər mənim içimdə onun mənə ötürdüyü, hələ də ötürdüyü enerjidir.